İspanya'da baş veren daşqınlar zamanı tanınmış 28 yaşlı keçmiş futbolçu həyatını itirib. RTV Milaz Estinadən xəbər verir ki, Valencia klubunun keçmiş futbolçusu Jose Castillejo daşqınların qurbanı olub. İspanyada hazırda əlverişsiz hava şəraiti hökm sürür və bu, xüsusilə Valencia bölgəsində daşqınlara səbəb olub. Güclü yağışlar və güclü küləklər çayların daşmasına gətirib çıxardıb, küçələri su basıb və bəzi sakinlər avtomobillərdə və binalarda ilişib qalıb. Fəlakət nəticəsində 100-dən çox insan ölüb və xeylisi itkin düşüb. Hökumət təhlükə xəbərdarlığı yayıb və insanları evlərində qalmağa, səyahətlərdən çəkinməyə və mümkün qədər diqqətli olmağa çağırıb. Fövqəladə xidmətlər, o cümlədən İspaniyanın hərbi fövqəladə hallar bölməsi xilasetmə əməliyyatları üçün cəlb olunub. Hava limanlarında və dəmir yollarında yaranan problem isə vəziyyəti daha da çətinləşdirib. Hazırda hökumət təhlükəsizlik tədbirlərinə və insanları xilas eləməyə diqqət yetirir.